biri filial açmak istəyir, biri nə bilim başqa qurum açmak istəyir. Bu yol verilməzdi və qəbul edilməzdi. Ona görə burada subordinasiya olmalıdır. Ucuz populyarlıq qazanmaq üçün, yaxud da ki özü üçün hansısa bir ofis, yeni ofis yaratmaq üçün belə açıqlamaların verilməsi tamamilə qəbul edilməzdir və buna son qoyulmalıdır. Azərbaycan Prezidenti İlham Əliyev ATV-yə verdiyi müsahibədə bəzi məmurların Şuşada təmsil etdiyi qurumun filialını, şöbəsini açmaq üçün ona müraciət etdiyini bildirmişdi. Prezident İlham Əliyev onların əsl məqsədinin əslində Şuşada villa, iqamətgah tikmək olduğunu, bu məmurların Şuşanı zəbt etmək istədiklərini xüsusi vurğulayıb və onları yerində oturtduğunu bildirmişdi. Beləliklə, belə qənaətə gəlmək olar ki, Prezident İlham Əliyevə Şuşada filial açmaq adı ilə müraciət edən, əslində isə Şuşada villa tikmək istəyən məmurlar bunlardır. Dövlət Sərhəd Xidmətinin rəisi Elçin Quliyev, Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov, Azər Avtoyol ASC-nin sədri Salih Məmmədov, Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev, Mərkəzi Bankın İdarə Heyətinin sədri Elman Rüstəmov. Bu 5 nəhəng məmurun ölkədə hansı varidata sahib olması haqqında yerli və beynəlxalq mətbuatda dəfələrlə məlumatlar yer alıb. Kanun olaraq bizdə bu məmurların hansı əmlaklara və var dövlətə sahib olması rüşvət və korrupsiya əməlləri ilə bağlı araşdırmalar apardıq. Beləliklə, Prezidentin çıxışı zamanı sərt tənqid etdiyi Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov kimdir? Fövqəladə Hallar Nazirliyi mənə nazir müraciət edir, icazə verin. Orada biz Fövqəladə Hallar Nazirliyinin Qarabağ regional mərkəzini yaradaq Şuşa şəhərində. Yenə də eyni məqsədlə. Yenə də torpaq, hələ ki orada indi heç kim yoxdur. Yenə də hasar, yenə də nə bilim, tikanlı məftil, iqamətgah. Azərbaycanda yaşayan iş adamlarının heç biri nüfuzlu Forbes dərgisinin tərtib etdiyi dünyanın ən varlıları siyahısına indiyədək bir dəfə də olsun düşmüyüb. Hərçənd, biznesi ölkə hüdudlarını aşan və daima genişlənən təyyarəsi, bankı, çoxsaylı şirkətləri və saysız hesabsız mülkləri olan azərbaycanlıların olması heç kəsə sir deyil. Onlardan biri də 9 yaşlı Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovdur. Banka sahib olmasına baxmayaraq holding dövlətin ona səxavətlə təqdim etdiyi ucuz maliyyə resurslarından istifadə edir. Hacı Qabuldakı keramika zavodu, Sumqayıtdakı tekstil fabrikləri, Qəbələ rayonundakı agrokompleks və başqa çoxsaylı zavod və fabriklər dövlətin 10 milyonlarla manat məbləğində uzun müddətli krediti hesabına qurulub. Tanınmış araşdırması jurnalist Cavanşir Həsənli Kəmaləddin Heydərovun şirkətlər siyasını belə şərh edib. Holdingin çox az sayda şirkət kapitalı və sərmayələri haqda məlumat verilir. Onlardan bir neçəsinin sərmayə qoyuluşu haqda məlumat var. Bunlar Gilan Dəri Zavodu 15 milyon ABŞ dolları, Gilan Keramika Zavodu 40,2 milyon, Gilan Tekstil Parkı 46 milyon, Qəbələ Heyvandarlıq və Sütçülük Kompleksi 12,9 milyon manat, Agro Kompleks Qəbələ 25 milyon manat, Lənkəranda Gilan Sitrus Təsərrüfatı 10 milyon manat, Abşeron rayonunda Kaspiyan Fişko Balıq Emalı Zavodu 56 milyon ABŞ dolları, Bakı İpliyi Fabriki 14 milyon manat, Bakıdakı Beynəlxalq Ticarət Mərkəzi Otel Biznes Mərkəz Kompleksi 11,5 milyon manat, Bakıda Nömrə 1 Çörək Zavodu 48,7 milyon manat, Riqada Otel de Roma Mehmanxanası 13,2 milyon avro, Benkongs Bosna Meyvə Şirələr Zavodu 25 milyon avro, Qızıl şəhərində 7 mərtəbəli 108 nömrəli mehmanxana 50 milyon dollar, Mingəçevir Tekstil MMC 144 milyon manat və Qızıl şəhərində Beton Zavodu 2 milyon dollar sərmayə qoyuluşu var. Orada olan hüquq mühafizə orqanları arasında əvvəllər mövcud olan gərginliklər nisbətən də olsa aradan götürülmüşdür. Bununla yanaşı müəyyən anlaşılmamazlıq olur ki, bunlar... Şey aradan götürməyib, sən nə danışsan? Mən burada 2 saatdir
Bizim bu orada olan ya başlıklardan daha çok. Sen deyorsan gömrük aradan götürürsün. Ne aradan götürürsün? Sen ne aradan götürürsün? Təbii ki, sadalananlar Kamaləddin Heydərova məxsus şirkətlərin sadəcə az bir hissəsidir. Hətta məşhur Wikileaks qəzeti yazırdı ki, Kamaləddin Heydərovun sərvətləri iceberg-ə bənziyir. Biz sadəcə balaca bir qismini görürük. Dövlət Sərhəd Xidməti bu təklifi indi desəm, yəqin ki, mənim kimi indi Azərbaycan xalqı da güləcək. Mənə zəng edib deyir xidmətinin rəisi ki, İcazə verin, bir sərhəd xidmətinin Şuşa zastavasını yaradaq. Dedim ki, Şuşada sərhəd var. Deyin lan, demə lan, Şuşada sərhəd var yoxsa yox? Deyir, yoxdur. Deyir, bir nə zastavı yaradırsın? O boyda indi sərhədimiz indi bizim yaranı. Ta şimaldan canıba qədər. Kəlbəcərdən Cəbrayla qədər. Ermənistanla sərhəd. Cəbrayıl rayonunda İranla sərhəd. Gid orada yarat da. Şurada ne işin var senin? Dövlət Sərhəd Xidmətinin rəisi Elçin Quliyev. Elçin Quliyevin sərvətləri haqqında yerli mətbuatda heç bir yazıya rastlamasaq da, DTX-nın keçirdiyi əməliyyatlar zamanı Dövlət Sərhəd Xidmətinin baş tutan həbslərdə Elçin Quliyevin adı bəzi qalmaqallarda hallanırdı. Elçin Quliyevə məxsus dəniz kənarında hektarlarla sahəni və villaların olması xüsusən qeyd edilirdi. Bugün Elçin Quliyevin dəniz kənarındakı villasını qiymətləndirmək kifayət edir ki, onun da korrupsiya və rüşvət burulğanında üzdüyünü təsdiqləsin. Ümumiyyətlə, Elçin Quliyev zaman-zaman hədəfə alınan generallardandır. Məsələn, 2011-ci ildə mətbuatda Elçin Quliyevin rəhbərlik etdiyi quruma dövlət büdcəsi hesabına 107 milyon manat, o vaxtki məzənnə ilə isə 135 milyon dollar investisiya yatırılması ilə bağlı və vəsaitlərin 101 milyon manatının xidmətin obyektlərinin təmir tikintisinə xərclənməsindən söhbət açılırdı. Təmir tikinti layihələrinin mal və xidmətlərinin şişirdilməsi, tenderlərin keçirilməsində qanun pozuntuları barədə məlumatların olduğu da iddia edilirdi. Dövlət Gömrük Komitəsi Şuşada Qarabağ regional mərkəzin yaradılması ilə bağlı müraciət edib. Şuşada sərhəd var ki, gömrüyün regional mərkəzi olsun. Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev. Səfər Mehdiyev Gömrük Komitəsinin birinci muavini olduğu müddətdə əlindəki geniş imkanlardan istifadə edərək özünün bütün yaxın, uzaq qohumlarını işinə təmin edib. Yəni demək olar ki, Dövlət Gömrük Komitəsi başdan başa onun qohumlarından ibarətdir. Bildirilənlərə görə Dövlət Gömrük Komitəsinə işə qəbula Səfər Mehdiyevin qaynatası Qulu Tarquliyev rəhbərlik edir. Yazılanlara görə Səfər Mehdiyevin qardaşları, bacısı, bacısı övladları yüksək vəzifələrdə çalışırlar. Əksəriyyəti güya Gömrük Komitəsinə test üsulu ilə qəbul olunublar. Həddi edilmiş olunur ki, Səfər Mehdiyevin bacısının əri Gömrük Komitəsində meydan sulayır və orta təhsillidir, heç bir savadı yoxdur. Zamanında qaynı İlham Tarquliyev Cilan Holdingə inşaat sahəsindən maliyyə idarəsinin başına gətirən Səfər Mehdiyev qohumunu böyük talandan sonra oradan kənarlaşdırdı. Bununla bağlı media üzərində apardığımız araşdırmalarda rastladığımız məlumatlara görə səbəb İlham Tarquliyevin yol verdiyi böyük yiyintilər olub. Əgər Kamaləddin Heydərovun bundan xəbəri olsaydı, İlham Tarquliyev Səfər Mehdiyevin əli ilə təkrar olaraq vəzifəyə gətirilə bilməzdi. Beləcə, qohumunun cinayətlərinə rəğmən yenidən Səfər Mehdiyev Qaynını Fövqəladə Hallar Nazirliyinin tikinti şöbəsinə rəis gətirdirir. Həmin məlumatlarda bildirilirdi ki, bu vəzifəyə keçəndən sonra İlham Tarquliyevin yeni talanları başladı. Belə ki, zəlzələ, sel fəlakətləri zamanı dövlət büdcəsindən ayrılan milyonlarla vəsaiti talan edən İlham Tarquliyev bunun müqabilində özünə böyük sərvət toplayıb. Bu gün də talan etməkdə davam edir. Bundan əlavə, Səfər Mehdiyev İlham Tarquliyevlə ortaq tikinti şirkəti yaradıb. Bu gün də gömrüyə aid tikinti işləri onların şirkətinə verilir. Tendersiz, finansız. Yəni, aradakı fərq 100 manatdır. 100 manata, manatı 100 minə böləndə, yəni bu mində 1 milyonda 1 manat edir sıfırdan, milyonda 1 manat edir. Yəni bunun bu qədər ictimailəşdirilməsi və bu qədər qiymət artımına səbəb olacaq, yəni burada qəpikdən belə söhbət gedə bilməz. Səfər Mehdiyev haqqında səslənən iddialardan birisi odur ki, Hindistandan ölkəmizə gətirilən bütün ət məhsulları onun monopoliyasındadır. Hazırda bazarda Hindistandan
mal ətinin idxalı və satışı Cəfər Mehdiyevin yaxın adamı olan Gündüz adlı şəxsi məşğul olur. Bugün Gündüzdən başqa heç kim Azərbaycana dondurulmuş ət və ət məhsulları gətirə bilməz. Bu ət intisarını isə ona bacanağı Cəfər Mehdiyev hədiyə edir. Adı çəkilən Gündüz həm də Cəfər Mehdiyevin doğma bacanağıdır. Eyni zamanda Binəqədinin sabiq icra başçısı Xaləddin İskəndarovla quda olan Gündüz Xırdalandakı ət toyuq idxalı müəssisələrinə də rəhbərlik edir. Gündüzün oğlu isə Sumqayıtdakı tekstil fabrikinin başında durur. Cəfər Mehdiyevin digər bacanağı Azər isə Azərbaycana gətirilən avtomobil mühərriki yağlarının monopoliyasında yer alır. O, həmçinin böyük transport şirkətinin də sahibidir. Bu şirkət isə Azərbaycana ilə adamların yüklərini gətirir ki, həmin adamlar gömrükdə kimə nə qədər rüşvət verəcəklərini əvvəlcədən bilirlər. Bu şirkət gömrükdə haqqını tələb edən heç kimin malını ölkəyə gətirmir. Bir neçə dəfə tanımadığı müştərilərin yüklərini daşıyan şirkət rəhbərliyi gömrükdə onlardan haqq tələb edilməsini və rüşvət verməkdən imtinasının ardından bu cür müştərilərlə işləməkdən vaz keçiblər. Görünən odur ki, dövlətin adiyyatı qurumları Cəfər Mehdiyevin gömrük sistemindəki bu maxinasiyalarına son qoymasa, onun bu cür qanunsuzluq və korrupsiya fəaliyyətləri hələ də uzun illər davam edəcək. Cəfər Mehdiyevin sərvətinin bir hissəsi barədə məlumat verək. Qusarda, Şamaxıda, Mərdəkanda villalar, onkologiyanın yanındakı supermarket, mərasim zalları, gömrük komitəsinin hospitalının yanında diş klinikası, Badamdarda villalar. Mərkəzi bank insanlara xidmət göstərir, orada filial açsın. Kimin üçün filial açacaq? Özü üçün. Ki, gedib orada otursun, yaxud da ki, gedəndə bunun bir iqam mərkəzi olsun. ...24 ildən artıqdır ki, ölkənin baş bankiri postunu əzimlə qoruyan Elmar Rüstəmov 29 iyun 1952-ci ildə Cəbrayıl rayonunda anadan olub. Bir neçə il öncə Azərbaycanın adı daha bir beynəlxalq qalmaqalda anılanırdı. Avstriyada Viyana məhkəməsində Azərbaycan Mərkəzi Bankı və bu ölkənin bankot çapı ilə məşğul olan ABS şirkəti arasında rüşvət sövdələşməsinə dair qalmaqallı məhkəmə prosesi başlatılmışdı. Avstriya Avropa ölkəsi olmasına baxmayaraq xeyli sayda şübhəli maxinasiyaların həyata keçirilməsinə mümkün şərait yaradan qanunlara malikdir. Məsələn, Qəddafinin milyonlarla vəsaiti bu ölkədə batdı. Həmçinin Liviyanın neft naziri Şükrü Qanem qaçaraq bu ölkədən sığınacaq almışdı. İndi də Azərbaycan məmurları Avstriyaya axın edirlər. Aldığımız məlumata görə onların bir çoxunun bu ölkədə genişlənən biznesləri var. Bu misallara başqalarını da əlavə etmək olar. Amma məsələni çox uzatmadan gələk Azərbaycan milli valyutasının çapı üzərində yaşanan rüşvət qalmaqalına. Mərkəzi Bankın rəhbəri Elman Rüstəmovun da adının hallandığı məhkəmə işində Bloomberg agentliyinin verdiyi xəbərdən məlum olur ki, Avstriyanın Mərkəzi Bankı Azərbaycan və Suriyadan valyuta çapı üçün sifarişlər alıb. Prokuror Volker Sakman bildirib ki, razılaşmaya görə Avstriya Mərkəzi Bankı həmin ölkələrin milli valyutasının dəyərindən 20% baha çap edib və həmin artıq 20% pul, yəni 19 milyon dollar sifarişçilərin özlərinə, yəni Azərbaycan və Suriya rəsmlərinə qaytarılıb. Bankot çapına görə ödənilən artıq məbləğin geri ödənilməsinin bir hissəsi Panama qeydiyyatında keçən Vinco şirkətinin vasitəsilə həyata keçirilib. Məsələnin izi ilə biz Panamada qeydiyyatdan keçən Vinco şirkətinin sənədlərini də tapdıq. Vinco şirkətinin təsisçilərindən biri olan Rudolf Erika, offshore şirkətlərin qurucusu kimi yaşlı olan bir qadındır. Daha dəqiq desək, onun adına çoxlu offshore şirkətlər qeydiyyatdan keçib və bu əməliyyatlar üçün ona müəyyən pay ödənilib. Hər şey yalandır. Elman Rüstəmov gəlsin, kömək eləsin bizə. Mən cənab prezidentə səslənirəm. Bu dövlət təhlükəsizlik xidməti hardadır? Korrupsiya idarəsi hardadır? Yəni niyə gəlib bunlarla məşğul? 200 milyona yaxın pul yeyilir. Tanıdığımız Elman Rüstəmovu biz də tanıyaq. Elman Rüstəmov hal-hazırda hakimiyyətin ən uzun ömürlü məmurlarından biridir. 1995-ci ildən Azərbaycan prezidentinin sərəncamı ilə Azərbaycan Respublikası Milli Bankının İdarə Heyətinin sədri vəzifəsinə təyin edilib. Fəaliyyəti dövründə iqtisadçılar Elman Rüstəmovu özü üçün geniş imkanlar yaratdığını iddia edirdilər. Zaman-zaman baş bankirin Plan Eşarlıq Sarayının, Subaru, Bakı Invest Holding, Bakı Sığorta, Səba Broler, Honda, Mitsubishi, Bakı Taksi və Bank Respublikanın sahibi olduğu bildirilsə də, sənədlərlə bunu sübut etmək mümkün olmayıb, bir çox məmurlarda olduğu kimi. Elman Rüstəmovun tikinti bazarında da geniş biznesinin olduğu bildirilir. Xüsusən, Şüşəli bazar ətrafında tikilən korporativ evlər və Səudiyyə Ərəbistanının səfirliyinə kirayə verilmiş müəllikanənin ona məxsus olduğu məlumdur.
Təəssüf ki, Azərbaycanda əmlakla bağlı sənət bazarının qapalı olması jurnalistlərin bu sahədə geniş tədqiqat aparmasına şərait yaratmır. Baş bankirin imkanları barədə qəzetlərin birində iqtisadçılardan biri belə bir rəy verib. Qeyri-rəsmi ekspert hesablamalarına görə Elmar Rüstəmovun sərvətləri Səudiyyə Ərəbistanı şəhzadəsinin varidatı ilə müqayisə etmək olar. Ekspertlərin fikrincə Elmar Rüstəmovun sərvətinin illik artımı 20-30% civarındadır. Ölkənin 24 illik bir nömrəli bankir statusunda fəaliyyət göstərdiyi dövrdə Elmar Rüstəmovun adı dəfələrlə qalmaqallarda xanlanıb. Bu qalmaqallardan biri də ipoteka fondunun tikilməsi zamanı 10 milyon manatın mənimsənilməsi ilə bağlıdır. Ümumiyyətlə, bu və digər maliyyə və bank maxinasiyaları ilə bağlı çoxsaylı xəbərlərlə baş bankirin adını axtarış sisteminə verərək tanış ola bilərsiniz. Elmar Rüstəmovun 3 övladı var. Müəyyənləşdirdik ki, onların heç birinin adı seçki siyahısında yoxdur. Hər üç övladı Böyük Britaniya vətəndaşıdır və orada yaşayırlar. Günel Rüstəmova, Londonda yaşayan və modelyerliklə məşğul olan Günel Rüstəmovanın keçirdiyi dəfilələr haqqında Azərbaycan mətbuatında yetərincə məlumat gedir. Baş bankirin qızı Yəmən şəhzadələri də daxil olmaqla Avrasiyanın mavi qana məxsus olan bir çox yüksək rütbəli məmurları ailələrinin geyimlərinin modelləri müəllifidir. Həyat yoldaşı Cümə Əhmədzadə ilə birlikdə Londonda yaşayan Günel Rüstəmova bir neçə şirkətin təsisçisi və direktorudur. O, həm də Əhməd Əhmədzadənin gəlinidir. Böyük Britaniyada olan şirkəti Günel xanımın adı ilə Guni Limited adlanır. Gənc ailənin Çexiyada olan şirkətləri isə Halpi S.C.R. adlanır. Elçin Rüstəmov. Elman Rüstəmovun sevimli oğlu Elçin də bacısı kimi Böyük Britaniyada yaşayır. O, tanınmış nəsil olan Şəmsəddinskayalardan olan Mehriban Şəmsəddinskaya ilə evlidir. Mehriban xanım ixtisasca rəssamdır. Biz Elçin Rüstəmovun Facebook hesabında onun son model maşınların həvəskarı olduğunu da görürük. Çexiyada, Dubayda və Azərbaycanda olan maşınlarının şəkillərini sizə təqdim edirik. Qeyd etmək istəyərdik ki, Dubayda və Azərbaycanda olan maşınının markası da eynidir. Əslində biz Elçin Rüstəmovun adına offshore bölgələrdə şirkətlər axtardıq. Araşdırmamız hələ davam edir. Amma Google axtarış sistemində qəzetlərdə Elçin Rüstəmovun dəbdəbəli həyata meyli, eş işrət məclisləri ilə ilgili xəbərlərə də rastladıq. Xəbər diqqətimizi çəkdi. Bir tərəfdən də Avropada oturub, lüksə meyilli olan məmur övladının nə işlə məşğul olması da maraqlıdır. Bu yüzdən də məşhur poker saytlarında axtarışa başladıq və qarşılaşdığımız mənzərə belədir. Müxtəlif saytlarda, böyük məbləğlərdə udan və uduzan, bir sözlə, bütün gün internet üzərindən qumar oynayan Elçin Rüstəmov adına rast gəldik. Məbləğlərin də yetərincə yüksək rəqəmlər olduğunu görürsünüz və bunlar əldə etdiyimiz görüntülərin çox az bir hissəsidir. Bəlkə də kimsə iddia edə bilər ki, bu şəxsin Elmar Rüstəmovun oğlu olduğunu necə sübut edə bilərik? Bizim israrlı iddiamız yoxdur, lakin bu saytlarda bu kredit kartlarından ödənilir və bu şəxsin kim olduğu asanlıqla sorğu ilə təsdiq olunur. Bir də gördüyünüz kimi, yaşadığı yer bütün qeydlərdə Böyük Britaniya kimi göstərilib. Hesab edirik ki, Böyük Britaniyada yaşayan və belə bir böyük məbləğləri göyə sovuran bir neçə Elçin Rüstəmovun olması mümkün hesab edilə bilməz. Qeyd etmək istəyərdik ki, Elçin Rüstəmov hətta Londonda keçirilən bir poker yarışmasına da qatılıb. Onunla bağlı gedən xəbərlərin linkini də sizlərə təqdim edirik. Xəbərdə oynayıb uduzaraq yarışı tərk edənlərin adları arasında sözü gedən şəxsin də adına rast gələcəksiniz. Prezidentin tənqid hədəfi olan məmurlardan biri də Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbəri Salih Məmmədov oldu. Azər Avtoyol onun rəhbəri mənə müraciət edib icazə verin. Şuşada Azərbaycan Azər Avtoyol deməli qurumunun regional mərkəzini açar. Nə üçün? Yol çəkmək lazımdır. Get, yol çək. ÖDS hesabına heç kim yol çəkmir. Dövlət büdcə ayırır. Onun haqqında müstəqil mediada yüzlərlə tənqidi material, şikayət və korrupsiya faktları ilə bağlı informasiyalara rast gəlmək mümkündür. İzləyicilərimizin yaddaşını təcrübəmək üçün açıq mənbələrdə olan bəzi faktları yenidən sizlərə təqdim edirik. Görün, bu məmur vəzifəyə təyin olunduğu ildən bu günə kimi neçə böyük dırnaqarası uğurlara nail ola bilib, öz var dövlətinin, mülklərinin sərhədlərini nə qədər genişləndirib. Hətta o qədər genişləndirib ki, ölkə sərhədlərindən də kənara çıxıb. Təxminən 2 il yarım bundan əvvəl
Salih Məmmədovun Nabranda yerləşən Prezident Sarayına oxşayan dəbdəbəli villasının görüntüləri yayıldı. Həmin villanın naxıllardakı kimi 40 otaqdan ibarət olduğu bildirilirdi. Onun tikintisində isə düz 12 milyon manat pul xərclənmişdi. Villa Prezidentin dediyi kimi hündür hasar alınıb və tikanlı məftillərlə əhatələnib. Yenə də hasar, yenə də nə bilim, tikanlı məftil. O zaman bu villanın fotosu sosial şəbəkələrdə yayıldı. Lakin Salih Məmmədov dostu olan Prezident aparatının keçmiş şöbə müdürü Əli Həsənovun vasitəsilə bu məlumatları mediada geniş yayılmasının qarşısını aldı. Sözü gedən məmur əldə etdiyi pulların böyük hissəsini xaricə daşımağı da bacardı. Bunu isə oğlu vasitəsilə həyata keçirib. Salih Məmmədovun oğlu Süphan Məmmədli ilə bağlı mediada çox xəbərlərə rast gəlmək mümkündür. Süphan Məmmədli xaricdə yaşayır və atasının korrupsiya yolu ilə əldə etdiyi pulları diriltməklə məşğuldur. Bu haqda jurnalist Cavanşir Həsənli apardığı araşdırmasında məmur oğlunu 23 yaşlı milyonçu kimi təqdim etmişdi. Britaniya ədliyyəsinə aid rejestr sənədlərinə görə 1997-ci il təvəllüdlü Sübhan Məmmədli 2018-ci ilin dekabrın 13-də Londonda fəaliyyət göstərən Splendo LTD şirkətinin hissələrini alıb və şirkətə şərikliyi hüququ əldə edib. 18 may 2015-ci ildən fotoqrafiya sahəsində fəaliyyət göstərən şirkət Londonun mərkəzində Air Street 20 ünvanında yerləşir. Sübhan Məmmədlinin şəriki isə 1981-ci il təvəllüdlü Estoniya vətəndaşı Roman Qriqoryevdir. Sənədlərdə Salih Məmmədovun oğlunun Londonda Camellia House, Queenstown Road 338 ünvanında daimi qeydiyyatda olduğu göstərilir. Camellia House Londonun ən elit və bahalı yaşayış ünvanlarından hesab olunur. Burada bir otaqlı apartmanların qiyməti 1,5 milyon funt sterlingdən və yaxud 2 milyon dollardan başlayır. Salih Məmmədovun Türkiyədə də bir neçə kommersiya şirkəti var. O, İstanbuldakı dəyəri 1 milyon 400 min lira olan villasının eyvanından Formula 1 yarışlarının keçirildiyi şüşə tək hamar trekdə şütüyən avtomobilləri asanlıqla izləyə bilər. Həmçinin Parkvile İstanbul yaşayış və əyləncə kompleksində villa tipli 5 otaqlı mənzil alıb. Detallara varmadan Məmmədova və oğluna məxsus olan Türkiyədəki şirkətlərin siyahısını təqdim edirik. Saha Investment Dış Ticaret Limited, Sübhan Dış Ticaret Limited, Eminellər Metal Sənayi və Dış Ticaret, Sübhan Turizm Yatırımları və Dış Ticaret Limited, Azərtürk Investment Dış Ticaret Limited, Salih Məmmədovun oğlunun Avstriyada AZSN Servis GmbH, Londonda isə Splendo LTD şirkətləri də mövcuddur. Onu da qeyd edək ki, Salih Məmmədov Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin rəhbəri Rauf Vəliyev ilə qudadı. Sübhan Məmmədli Rauf Vəliyevin qızı ilə ailə həyatı qurub. Sübhan Məmmədli 20 yaşında Avstriyada, 21 yaşında İngiltərədə şirkət açıb. Londonun zənginləri sırasında ən gənc milyoner kimi tanınıb. Qeyd etdiyimiz kimi Salih Məmmədov əldə etdiyi pulların böyük hissəsini ölkədən xaricə daşımağı da bacarıb. Hətta onun necə həyata keçirməsi haqda vaxtilə mediada məlumatlar yayılmış, Avropaya daşınan milyardların xəritəsi təsvir olunmuşdur. Azərbaycanda gedən son proseslər onu göstərir ki, dövlətin pullarını oğurlayan məmurların heç birinə güzəşdə olmayacaq. Hətta illər əvvəl vəzifəsindən azad olunan Səlim Müslümovun həbs xəbəri də bunu deməyə əsas verir. Müharibədən sonraki iqtisadi durum xaricə daşınan pulların geri qaytarılması mexanizminin hazırlanmasını labid edir. Bu məmurların taleyinin necə olacağı haqda sualın cavabı olaraq isə onu deyə bilərik ki, onlar sələflərindən fərqli olmayacaqlar. Sonda isə bildirək ki, qanunçu olaraq adı keçən şəxslərin də mövqeyini dinləməyə və işıqlandırmağa hazırıq. Bəzən bu şeyləri demirəm vətəndaşlara ki, vətəndaşları irgəndirməyim, bağışlayın sözümə görə, ifadəmə görə. Amma da mənim də artıq səbrim tükənir və deyirəm ki, vətəndaşlar da bilsinlər, bu məmurlar da bilsinlər,
Məmurlar öz yerini, yerlərini bilsinlər. Öz işləriylə məşğul olsunlar. Bir də mən Şuşanı mədəniyyət paytaxtı elan eləmişəm. Məmurlar paytaxtı elan eləməmişəm.